Eyni təyyarədə uçursan, amma bileti yanında oturandan 30-35% daha ucuz qiymətə alırsan. Bunu etməyin bir neçə üsulu var. Belə ki, aviyyəşirkətlərin marketing siyasətinə əsasən biletlər satıldıqca qiymət də yüksəlir. Ona görə də səfər edəcək şəxs nə qədər tez bilet alsa, o qədər az pul xərcləmiş olur. Biletlərin münasib qiymət almaq üçün daha öncədən, uçuşdan bir neçə ay, hətta 6 ay, 8 ay öncədən alınması daha məqsəd uyğundur. Pik sezonlarda ümumiyyətlə qiymətlərin bahalaşması qaçılmazdır. Mətbuatda, sosial şəbəkələrdə yeni açılan reyslər haqqında məlumatlar verilir. Səfərə getdikləri vaxtda həmin yeni açılan reyslərdən istifadə edib daha ucuz qiymətə biletlər əldə eləmək olar və qeyri-sezon vaxtlarında da biletlər daha münasib qiymətə, daha ucuz qiymətə olur. Əgər şəxs səfər edəcək tarixi qeyri-istirahət günlərinə salarsa, bu üsulla da puluna qənaət edə bilər. Məsələn, istirahət günlərindən əvvəl satılan biletlər daha baha olur. Bugünkü gündə, əgər müqayisə eləsək, dekabrın ikinci yarısından sonra, yanvarın birinci yarısına qədər biletlər bahadır. Yanvarın birinci yarısından sonra biletlərin qiymətlərində enmələr müşahidə olunur. Bu da ondan irəli gəlir ki, artıq iş sezonu başlayır, hər kəs işinə qayıdır, heç kim istirahətə getmir. Belə deyək, təxminən bir 20-30% civarında, yəni əlamətlər günlərə nisbətən daha ucuz olur biletlər. Bundan başqa səfər edəcək şəxslər tez-tez onlayn aviabilet satan saytlara da özü nəzarət edə və aviakassa və ya turizm şirkətlərinə müraciət edərək bilet əldə edə bilərlər. Bundan başqa aviaşirkətlər tez-tez endirim aksiyaları da təqdim edir ki, bunlardan da müxtəlif vaxtlarda yararlanmaq mümkündür.